Salam, hörmətli tamaşaçılar, İdman Aktual verilişi efirdədir. İdman qədər ölkənin müstəqilliyini tanıtdıran ikinci bir vasitə yoxdur. Vaxtilə Ulu Öndər Heydər Əliyevin dediyi bu sözlər getdikcə zərurətə çevrildi və idmançılarımızın beynəlxalq yarışlarda artan nailiyyətlərini işıqlandırmaq məqsədi ilə Azərbaycanda yeni idman televiziyası fəaliyyətə başladı. Ölkə başçısı İlham Əliyevin sərəncamı ilə 2009-cu ildə fevralın 1-də İdman kanalı fəaliyyətə başladı və bu iki mövzumuzu da məhz İdman TV-nin fəaliyyətinə həsr etmişik və bununla bağlı studiyamıza İdman TV-nin direktoru Rövşən Binnətini dəvət etmişik. Rövşən bəy, xoş gördük. Hər vaxtınız xeyir olsun. Rövşən bəy, İdman TV-nin 14 illik fəaliyyəti münasibəti ilə sizi və həmkarlarımızı, televiziya tamaşaçılarımızı təbrik etmək istərdim. Belə elə İdman TV bildiyimiz kimi artıq 14 illik fəaliyyət göstərir. Həm İdman TV-ni Azərbaycan idmanının təbliğində böyük rol malikdir. Eləcə də dünya idmanında baş verən hadisələri mütəmadi olaraq vaxtaşırı operativ şəkildə işıqlandırır. Və əslində bizim işimizə tamaşaçılar daha yaxşı qiymət verərdilər. Amma idman mütəxəssislərinin də, jurnalistlərin də, dəyərli həmkarlarımızın da fikri həmişə bizim üçün önəmli olub ki, bu baxımdan da sizin də fikirləriniz maraqlıdır ki, 14 illik İdman TV-nin fəaliyyətini necə xarakterizə etmək olar? Təşəkkür edirəm. Həqiqətən də vurguladığınız kimi 2009-cu ildəki İdman kanalı fəaliyyətə başladı. Bu bir sosial sifariş olmaqla yanaşı, həqiqətən də bir həyatı zərurətə çevrilmişdir. Çünki Azərbaycanda gündən günə genişlənən idman hərəkatı elə bir vüsət aldı ki, artıq ayrıca bir sahə televiziyasının olması, necə deyərlər, bir zərurətə çevrildi. Və bu da 2009-cu ildə hörmətli Prezidentimiz Milli Olimpiya Komitəsinin rəhbəri İlham Əliyevin təşəbbüsü və birbaşa tövsiyəsi ilə, onun məsləhəti ilə bir sahə televiziyası olaraq ayrıca bir idman kanalı fəaliyyətə başladı. 14 il əvvəl mən sizə deyim ki, bugün bəlkə də dünyada çox sayılı idman kanalları var bütün ölkələrdə, amma 14 il əvvəl vəziyyət tamamilə fərqli idi. Heç də hər ölkədə ayrıca idman kanalları yox idi. Amma olanları da komersiya məqsədli idi. Olanları da bəli, daha çox komersiya xarakterli və bir xətli, deyək ki, kanallar idi. Deyək ki, daha çox ayrıca futbol kanalları. Amma idman kanalı olaraq bütövlükdə ölkənin və dünyanın idman həyatını işıqlandırmaq, bu əslində özlüyündə ölkədə gedən o idmana olan marağın bir növ marifləndirici formatda bir istiqamət şəklində bunu qəbul edə bilərik və bundan sonra həqiqətən də İdman kanalı 14 illik fəaliyyətində Azərbaycan teleməkanında bu sahədə çox böyük işlər gördü. Burada çox iri miqyaslı yarışların yayımından tutmuş ölkə daxili yarışlara qədər digər, deyək ki, süjetlər olsun, xəbərlərdə olsun və bütövlükdə deyək ki, idman aləminin, idman dünyasında baş verən proseslərin kompleks şəkildə təbliği, kütləyə çatdırılması, həmişə jurnalistlər barədə nə deyirlər, o cəmiyyətlə media arasında, yəni bu televiziya, biz bu ötürücü rolu oynayırıq, amma bu ötürücülükdə çeviklik nə qədər önəmlidirsə, peşəkarlıq da bir o qədər önəmlidir ki, həmin o baş verən hadisələri nə dərəcədə peşəkarcasına çatdırılır. Mən hesab edirəm ki, həqiqətən də siz də vurguladığınız kimi, bizim işimizə qiymət verən tamaşaçılardır. Tamaşaçıların fikri çox önəmlidir. Ancaq əgər 14 illik fəaliyyətimizdə tənqidlərlə yanaşı, tamaşaçıların arzusundan doğan o istəklərlə yanaşı, ünvanımıza daim xoş sözlər də eşitmişik. Və 14 il ərzində bu kanalda əməyi keçən hər kəs bugün çox böyük hörmətlə yad olunur, hamısı yada salınır. Hər birinin çox böyük əməyi var, eləcə də bugünkü işgüzar kollektivin əməyi. Mən düşünürəm ki, İdman kanalı gələcək fəaliyyətində təbii ki, daha da püxtələşəcək, daha da peşəkar səviyyədə işini quracaq və mən zənnimcə yaxın gələcəkdə bizim işimizdən razı qalanların sayı xeyli yüksələcək. Bəli, Rövşən bəy, biz də bu arzulara qoşuluruq və bilmək istərdim ki, əslində idman televiziyası, ümumiyyətlə televiziyanın uğurlu fəaliyyət göstərməsi üçün proqram siyasətinin düzgün qurulmasıdır. İdman TV-də proqram siyasəti necə tənzimlənir və sözü ki, burada bizdə müxtəlif səpkili verilişlərimiz var, xəbərlərimiz var, canlı yayımlarımız var. Proqram siyasətlə bağlı soruşmaq istərdim. İdman TV-də bu fəaliyyət necə tənzimlənir? Biz də təbii ki, bizim fəaliyyətimizdə bu çox önəmli məsələlərdən biridir. Amma müasir dünyamızı xəbərlərsiz təsəvvür eləmək mümkün deyil. Görürsünüz, insanlar səhər yuxudan duran kimi
birinci növbədə ancaq xəbər aktarır ki, nə hadisə baş verib. Xəbər onu daha çox cəlb eləyir ki, biz də ilk növbədə fəaliyyətimizin o ana xəttini qurarkən ilk növbədə fikirləşdik ki, tamaşaçının səhər tezdəndən görüşünə xəbərlərlə gəlmək daha məqsədə uyğundur. Və biz xatirinizdədirsə, ən yaxın zamanlara qədər İdman kanalında ilk xəbər buraxılışı saat 12-də efirə gedirdi. Amma saat 12 artıq günün yarısının getməsi anlamına gəlir. O yüzden biz xəbərlərin başlanma saatini 2 saat önə çəkdik və biz xəbərlər buraxılışının ilk proqramını saat 10 üçün müəyyənləşdirdik. Amma İdman Səhər proqramı da yaradılandan sonra biz artıq o xəbər çatdırılma prosesini daha bir saat önə çəkdik və demək olar ki, saat 9-dan başlayaraq artıq İdman kanalı dünyada və ölkə idmanında baş verən önəmli hadisələrlə tamaşaçıları tanış eləyir. Və burada o operativlik çox önəmlidir. İndi bəli, yeni bir imkan yarandı əlimizdə ki, həmin İdman Səhər proqramı ilə bağlı xəbərlərin daha operativ çatdırılması. Operativ çatdırılması və xəbərlərin 2 saatlıq intervalla efirə getməsi, bu da o çevikliyi artırılması anlamına gəlir. Bundan sonra, məsələn, biz tamaşaçılardan tez-tez eşitdiyimiz ən xoş sözlərdən biri bizim xəbərlərdə o canlı bağlantıların reallaşdırılmasıdır. Yarış yerindən birbaşa canlı bağlantıların olmasıdır. Bunların özü də müasir o təbliğat mexanizminin bir tərkib hissəsidir ki, biz onu idman kanalında tətbiq etməyə çalışırıq. Ancaq çətin zamanlar da oldu. Yəni, bizim son vaxtlarda o, istər pandemiya ilə bağlı olsun, yəni bütün dünyada yarışların dayandığı zamanlar oldu. Amma bizim kollektivin ki, bir işgüzar ab-hava var, bir istək var. O çətinliklərin öhdəsindən də biz məhz o istəklə, o peşəkarlıqla yanaşmanın nəticəsində biz düşünürəm ki, o çətin vəzifələrin də öhdəsindən pis gəlmədik. Rövşəmə, bir qədər də biz canlı yayınlar barədə danışaq. Əsasən də tamaşaçılarımız futbol maçlarından, İdman TV-də bir qədər canlı yayının olmamasından və yaxud da az olmasından bir qədər narahatlıqlarını ifadə ediblər. Bu məsələyə bağlı ümumiyyətlə fikirlərinizi aydınlığa gətirmək istərdiniz. Doğrudur. Mən özüm də bu cür istər sosial şəbəkələrdə olsun, istər şəxsi söhbətlərdə olsun. Bu yenə də tamaşaçı istəyidir, tamaşaçı arzusudur və bunu təbii qarşılayırıq. Haqlıdırlar əslində və uman yerdən küsərlər, belə bir məsəl də var. Bizim idman kanalı, necə ki Azərbaycan televiziyası, teleməkanda o inkişafın təməl mərkəzi, ocaq kimi, oradan pərvaz edib, hər şey oradan başlanıb. İdman sahəsində də, idmanın təbliğatında da İdman TV olaraq biz ilk olaraq fəaliyyətə başlamışıq ki, bir növrə oradan qurulub və etiraf eləyək ki, futbolun coğrafiyası çox genişdir. O tamaşaçıları, daha çox tamaşaçını özünə cəlb eləyən bir idman növüdür. Daha çox futbolu görmək istəyirlər. Və vaxtı ilə idman kanalında çox önəmli futbol yarışları bu kanalda olub. Ancaq son illər mən çox istərdim ki, bu məsələdə bir balaca o zamana diqqət yetirmək lazımdır. Deyək ki, son 4 illik fəaliyyəti götürsək, Azərbaycan Televiziya və Radio Qapalı Səhmdar Cəmiyyətinin fəaliyyətini biz təftiş eləsək, baxarıq ki, həmin o tamaşaçıların bugün arzusunda olduğu bir çox iri miqyaslı futbol yarışlarının bir çoxu artıq 2019-cu ilə qədər artıq İdman kanalında yox idi. Və o yarışlar ki, artıq yayımlar bizdə deyildi, onu yenidən əldə eləmək, televiziya işindən çox azca baş çıxaran insan bilir ki, bu məsələlər elə də belə çox asanlıqla başa gələn iş deyil. Söhbət burada təkcə yarışların alınmasına lazım olan o maliyyə məsrəflərindən getmir. Həm də danışıqların aparılması üçün müəyyən qədər vaxt da lazım olur. Vaxt lazımdır. Sonra hansı kanalsa, hansısa bir yarışı alıbsa, o müəyyən bir müddətə alınır və bu əməkdaşlıq davam eləyir. Ancaq bizim kanalda da bir məsələni də qeyd eləmək lazımdır ki, biz bəzən elə yanaşırıq ki, sanki biz futbol kanalıyıq. Yəni, əslində bu söhbət İdman Azərbaycan kanalı və İdman TV. Burada idmanın bütün növlərin biz istəyirik ki, işıqlandıraq bərabər səviyyədə və həmin o
proporsiyanı koruyuruq əslində. Təbii ki, futbol üstünlük təşkil edir. Bu xəbərlərdə də belədir. Ancaq diqqət yetirək. Bizim gör neçə idman növü üzrə bizim ayrıca verilişlərimiz bugün efirlərdədir. Gimnastika ilə bağlı veriliş, ayrıca bizim verilişimiz var. Tenislə bağlı veriliş var. Basketbol verilişimiz var. Bundan başqa ring verilişimiz var ki, orada döyüş növləri əksini tapır. Velosipedlə bağlı bizim xüsusi bir verilişimiz var. Velo ekstrem verilişi. Orada da bu sahə işıqlandırılır. Və bunun biz sadalaya bilərik, siyasını artıra bilərik. Bizim istəyimiz ondan ibarətdir ki, yəni o bayaq proqram siyasətindən danışdıq, eyni zamanda fəaliyyət proqramında da bu cəhətləri nəzərə alır ki, hər idman növü ilə maraqlanan insan onu maraqlandıran nüansları İdman TV-nin efirində görə bilsin. Məqsədimiz, məramımız bundan ibarətdir. İşimizdən biz deyək ki, bu vəzifənin, qarşımıza qoyduğu vəzifənin ötəsindən tam layiqincə gəlirikmi, yox. Qüsurlarımız, çatışmazlıqlarımız, görəcəyimiz işlər gördüklərimizdən qat-qat çoxdur. Bu istiqamətdə biz hər gün çalışırıq, amma televiziya işinin mürəkkəblikləri var. Biz elə zamanlarımız olub ki, bizim yarışların dayandığı vaxtlarda, amma biz idman xəbərlərini blok şəklində də olsa tamaşaçılara çatdırmağa çalışmışıq. Yəni, bununla mən hansısa bir sığortalanma məsələlərini demək istəmirəm. Amma bəzi məqamlarda o çatışmazlıqları deyəndə onun hansı obyektiv gerçəklikdən yarandığına da diqqət yetirmək mənə elə gəlir ki, çox lazımdır. Və düşünürəm ki, biz fəaliyyətimizi budur davam etdikcə, inşallah ki, yaxın zamanlarda, yəqin ki, elə günlər olacaq ki, həmin o iri miqyaslı yarışlar, onun tərkibində eyni zamanda futbol yarışları da İdman TV-nin efirindən kənar olmayacaq. Ancaq bunun üçün yenə də zamana ehtiyac var, amma zamanla bu boşluqlar yəqin ki, müsbət yöndə bu istiqamətdə dəyişikliklər mütləq baş verəcək. Rövşən bəy, siz bir qədər əvvəl xəbərlər informasiya proqramının işinə toxundunuz və bildiyimiz kimi informasiyanın bir önəmli olduğu bir dövrdə yaşayırıq. Çünki informasiya, elə sizin də qeyd etdiyiniz kimi, hər gün insanlar səhər-səhər yuxudan duran kimi məsələ informasiya axtarışındalar. Bəs belə bir informasiyanın bol olduğu bir vaxtda və informasiyanın, insanların informasiyanı əldə etdirməyə asan olduğu bir vaxtda, bildiyimiz kimi sosial şəbəkə var burada və digər vasitələr var. Bəs İdman TV belə bir rəqabətdə işini necə qurur? Elə o dediyimiz məsələdə xəbərlər intervalını 2 saada endirmək, 6 xəbər buraxılışı və bəzən biz xüsusi buraxılışlarla da tamaşaçıların görüşünə gəlirik. Sonra qeyd elədiyim kimi, önəmli idman yarışlarından biz birbaşa yarış yerindən bağlantılarımız, bundan başqa mütəxəssislərin yarışla bağlı fikirləri. Deyək ki, hansısa bir yarışın keçirilməsi barədə tamaşaçının məlumatı var. Əgər biz sadəcə çıxıb, filan yerdə, filan idman növü üzrə yarış keçirilir deməklə, biz tamaşaçıya yeni heç nə demirik. Yəni, o yeni nəsə olması üçün artıq o yarışla bağlı bir mütəxəssis fikri, bir idmançının yanaşması və yaxud da ki, sadə bir tamaşaçının fikri, biz belə şeylərə üstünlük verə-verə o xəbərlərin məzmununa bir əlavə məzmun dəyər qatmaq. Yəni, o operativliklə yanaşı, indi operativlikdə öncül olmaq çox çətindir. Çünki xəbər anında, bilirsiniz, televiziya işində ora kamera getməlidir, operator getməlidir, rejissor getməlidir, bu çəkilməlidir, bu ötürməlidir. Yəni, bu xeyli vaxt tələb eləyən bir şeydir. Amma biz işimizi o cəhətdən elə qurulmağa çalışırıq ki, həmin o rəqabətdə, necə deyərlər, uduzmayaq, yəni geridə qalmayaq. Onun isə dediyim kimi, hamıya məlum olan həqiqəti deyərkən isə biz mütləq şəkildə ora bir özəlliyimizi də əlavə eləməyə üstünlük veririk ki, bizim xəbərlərimizi digər idman xəbərlərindən düşündürürəm ki, fərqləndirən başlıca cəhət məhz o özəlliyi ora əlavə eləməyimizdən gedir. Verilişlər barədə, Rövşən bəy, danışaq. Bildiyimiz kimi, İdman kanalında 20-dən çox verilişlər, müxtəlif səpkili verilişlər, elə sözü də qeyd etdiniz, müxtəlif olan verilişləri qeyd etdiniz. Bəs bu verilişlər hazırlanarkən hansı əsas meyyarlar əsas götürülür? Yəni, tamaşaçıların daha çox rəğbətini qazanması üçün, daha baxımlı olması üçün? Ən birinci növbədə məzmun,
və marifləndirmə. Bilirsiniz, televiziya, ümumiyyətlə jurnalistikanın əsas təməl prinsiplərindən biri həm də marifləndirmədir. İstənilən bir xəbərdə olsun, veriliş hazırlansın ya sujet hazırlansın, onun tərkibində, yəni mütləq şəkildə bir marifləndirici xətt orada özünü göstərməlidir. Bu cəhətlərə xüsusi diqqət yetirilir. Gənc bu işə yeni başlamış gənc həmkarlarımızla o fərdi söhbətlərdə, onların hazırladığı sujetlərin, onlarla təhlili söhbətlərdə bu nüanslar onların diqqətinə çatdırıla-çatdırıla həm onların peşəkarlığı artan xətlə gedir, həm də tamaşaçıya təqdim olunan sujetdə tamaşaçı özü üçün orada yeni nəsə bir şey tapır. Bu çox önəmli məsələlərdən biridir. Yəni, verilişdə bu sadəcə indi insanların fikirləri, danışıqları, bunlar da önəmlidir. Ancaq baxır, kim danışır? Yəni, bu məsələ ilə bağlı, bu insanın danışmağa nə qədər mənəvi haqqı çatır? Yəni, elə insanlar danışmalıdır ki, o həmin sahədə müəyyən bir nöqtəyə qədər gəlmiş olsun. Onun sözünün bir ağırlığı olsun, sözünün bir çəkisi olsun. Biz verilişə dəvət elədiyimiz qonaqlar seçərkən də bu prinsiplərə üstünlük veririk. Eləcə də müsahibə alarkən də kimdən müsahibə almaq? Yəni, bunlar heç kimin biz, yəni, biraz heysiyyata toxunan kimi qəbul olunmasın, amma bu məsələlərdə biz xüsusilə önəm veririk ki, insanlar seçilərkən, müsahiblər seçilərkən, ümumiyyətlə, verilişə qonaq dəvət olunarkən onların həmin sahədə etdikləri və o sahədən, o məsələdən danışmağa nə dərəcədə mənəvi haqqı çatır. Bu məsələlərə önəm verdiyimizə görə də getdikcə bizim verilişlərdə o məzmun və keyfiyyət artımı özünü göstərir. Amma hələ də bu məsələdə çatışmazlıqlar var və onun üzərində işlərimiz gedir. İnşallah ki, zamanla onlar da minimuma indiriləcək yəqin ki. Düşünmüm, sizin dedilərdən belə bir məlum olur ki, bunlar bütün bu işlər həm də bir peşəkarlıq tələb edir və bildiyimiz kimi peşəkarlıq televiziya sahəsində çox bir önəmli bir rol oynayan bir amildir, faktordur. Azərbaycan televiziyasında kifayət qədər peşəkar insanlar çalışır. Həm də Azərbaycan televiziyası bir baza rolunu oynayır, belə ana televiziyamızdır bizim. İdman televiziyasında bu fikirləri idman televiziyasına aid etmək olarmı və idman televiziyasının idman telejurnalistikasında çəksi bugün nə qədərdir? Məncə, biz bir balaca tarixə ekskurs etsək əgər, təbii ki, zaman olub ki, Azərbaycanda cəmi bir televiziya olub və Azərbaycan televiziyası. Və bütün o peşəkarların yetişməsi, yəni bir məktəb rolu oynayan bir ocaq olub Azərbaycan televiziyası. Sahə televiziyası olaraq idman kanalda ilk olaraq ki, yaranıb. O da idman jurnalistikası və deyək ki, idman telejurnalistikası, bəlkə belə də bunu demək olar, necə formalaşır? Burada çox tanınmış bizim təcrübəli həmkarlarımız çalışırlar. Deyək ki, illərin təcrübəsi olan Aydın Əliyevin adını çəkmək olar, Fikrət Adı Gözəlinin adını çəkmək olar. Ki, bunların illərin təcrübəsi var və onların, deyək ki, fonunda artıq orta nəsil jurnalistlərimiz var ki, və bir də gənc jurnalistlər, hansı ki, bu sahədə ilk addımlarını atırlar. Bax, bu pilləlilik və bu zəncirvari prosesin getməsinə nail olmaq həm kanalın özündə o peşəkarların yetişməsinə, formalaşmasına müsbət təsir göstərir. Həm də onun coğrafiyasının genişlənərək bu teleməkandan artıq Azərbaycan teleməkanına sirayət eləməsinə. Bunlar elə bir prosesdir ki, bu çalışmaq lazım ki, heç vaxt qırılmasın. Və buna qədər ki, qırılmayacaq. Fərqi yoxdur bugün vaxtı ilə burada işləyib, bugün başqa televiziya kanalında fəaliyyət göstərir. Heç fərq eləmir. Önəmli olan peşəkarcasına məsələ yanaşmaqdan gedir. Biz çalışmamız olmalıdır ki, bizim yetişən jurnalistlərimiz sadəcə bir kanal üçün yox. Yəni, ümumiyyətlə, Azərbaycan teleməkanı üçün yetişmiş sayılırlar. Və bugün Azərbaycan televiziyasından çıxmış nə qədər idman sahəsində çalışan jurnalistlərimiz var ki, ölkənin müxtəlif televiziya kanallarında fəaliyyət göstərirlər və kifayət qədər də nüfuza, hörmətə sahibdirlər. Bu, bütövlükdə Azərbaycan telejurnalistikasının
mən hesab edirəm ki, nailiyyətlərindəndir. Və burada mən bir məsələni mütləq qeyd eləməliyik ki, Azərbaycan Televiziyası və Radiosu Qapalı Səhmdar Cəmiyyətinin hazırki durumda ki, yaradıcı mühit var burada. Bir yaradıcı insan nəyisə eləmək istəyərsə, ona ancaq və ancaq yol açılır, cığır açılır, kömək olunur. Yəni, belə bir mühitin olduğu şəraitdə, əlbəttə ki, bu işlər məhz belə də olmalıdır. Ancaq bunu biraz da genişləndirmək lazım. Özəlliklərindən də biridir, bu gənclərin də burada onların fəaliyyətinə yol açılmasıdır. Rəşim əb, efimizdə qısa fasılə olacaq. Hörmətli tamaşaçılar, qısa fasılədən sonra yenidən studiyamıza müzakirələrimizi davam etdirəcək. Hörmətli tamaşaçılar, İdman Aktual verilişi davam edir. Bir daha xatırladım ki, bugünkü verilişimizin mövzusu İdman TV-nin fəaliyyətinə əsr olunur və suallarımızı İdman TV-nin direktoru Rövşən Binnətli cavablandırır. Rövşən mən, siz peşəkarlıqdan danışdınız və bir qədər əvvəl də adların qeyd etdiyimiz peşəkar insanların adlarını çəkdi Sahidin Əliyev, Fikrət Adıgözəlli. Həmin adamlar da həm də Azərbaycan İdman Telejurnalistikasında bir şərhçilik məktəbində formalaşmış insanlar olublar. Ümumiyyətlə, şərhçilik də telejurnalistikada, İdman Telejurnalistikasında ən çətin peşələrdən, işlərdən biri hesab olunur. Və bu şərhçilik məktəbinin ənələri hazırda necə davam etdirilir və bunların gənclərə çatdırılması, gənclərin bu işə cəlb olunması, onların peşəkar kimi şərh yarışlarının, idman yarışlarının peşəkar səsində şərh olunması üçün hansı işlər görülür? Şərhçilik ən ağrılı məsələlərdən biridir. Çünki bir azarkeşlik elədiyin komandanın uğursuzluğunda da şərhçilər günahkar sayılırlar. Onlar acığını çıxmaq üçün ancaq şərhçinin ünvanına müəyyən iradlarını bildirməklə vəziyyətdən çıxırlar. Yəni, bu çox təbii bir şeydir. Şərhçi ancaq tənqid olunmaq üçündür, təriflənmək üçün deyil. Bizdə də çox, necə deyərlər, bir komanda şəklində deyək ki, şərhçilər qrupu yetişib, nəsli yetişib. Ancaq onların ardı da gəlməsi çox istənilir. Sadəcə burada bilirsiniz, məni hər zaman maraqlandıran və düşündürən nə olub? Bu şərhçilik içdən gələn bir arzu istək olmalıdır və müəyyən dərəcədə bəlkə də insanın ən böyük xobbisi olmalıdır. Yəni, o sevgi, o istək, o arzu, o yanğı olmasa ki, mən nə baxsa şərhçi olum, çıxım mikrofon qarşısına, yəni danışım, bu istəklə alışıb yana-yana gəlib o nöqtəyə çıxmaq, onu heç nəyə əvəz eləmək olmaz. Yəni, o prosesləri yaşamış bir insan kimi deyirəm ki, bu insanın həyatında bəlkə də nail olduğu ən böyük uğurlardan biridir məncə. Belə olduqda şərhçi sevilə bilir. Yəni, şərhini sevdirə bilir. Çünki orada ürəyinin yanğısı var. Bütün istəyi ora hopdurulub. Amma bir də var ki, sən ona sadəcə şərhçiyəm, elə-belə də, yəni iş kimi baxasan. Gündəlik işim kimi baxasan. Yəni, orada mütləq şəkildə istilik olmayacaq. O istədiyin qaynarlıq orada olmayacaq. O olmayanda da tamaşaçı həmin o səmimiyyəti, həmin o istilik, o duya bilir. Tamaşaçı dərhal onu duyur. Burada çox nüanslar var. Şərhçilik ümumiyyətlə bizim Azərbaycan məkanında bu məsələyə baxışda çox ciddi fərqliliklər var. Çünki bizim bir nəsil idman həvəskarları olub ki, onlar vaxtı ilə Rus şərhçilərini eşidiblər. Sonra yeni nəsil ki gəldi, müstəqil illərinə sonra gənc nəsil gəldi. O zamanlar ancaq mərkəzi televiziya deyilən televiziya vardı Rusiya. Oradan biz eşidirdik. Ancaq müstəqillik yerində artıq Türkiyə şərhçilərini eşitməyə başladıq. Bugün Azərbaycan şərhçiliyi məktəbi, yəni Azərbaycan şərhçiliyi, siz Rus şərhçiliyi və Türk şərhçiliyi, bugün öz şərhçiliyi məktəbimiz yetişirmi? Məncə yetişir. Məncə yetişir, amma bu çox çətin, ağrılı proses keçdi. Mən sözümü ora gətirmək istəyirdim ki, bu yetişən nəsilin üzərində çox böyük çətinliklər oldu. O çətinliklər də, yenə deyirəm, bir qrup insan hansı ki Rusiya şərhçiliklərini eşitmişdilər.
onlar müasir şərkçidən də onu istəyirdi. Yeni nəsildə bu tərəfi Türkiyəni eşidirdi, istəyirdi ki, şərkçilər o cür olsun. Və bu iki məktəbin özü də fərqli-fərqlidir. Yəni, Rusiya şərkçiliyi nəyin üzərində qurulub? Təhlilin üzərində qurulub. Türkiyə şərkçiliyinin əsas xətti nədir? Temp, ondan sonra təsviri şərk, nə görünürsə onu pafoslu demək. Burada təhlil, burada təsvir. Amma bunun hər ikisi şərkdə çox vacibdir. Bax, Azərbaycan şərkçilərinin yetişməsində bu həm müsbət tərəfdir, həm ona mani olan tərəfdir. Müsbət tərəf odur ki, hər ikisinin o cəhətlərini birləşdirərək daha mükəmməl bir şərkçilik formatı ortaya qoyuldu. Amma mənfi tərəfi də o idi ki, həddindən artıq bir az vaxt apardı və bir az da şərkçilərimiz yerli-yersiz çox tənqid olundular. Ancaq bugün görürsünüz ki, yeni nəsil gəlir. Burada ən önəmlisi bir dənə narahat eləyən cəhət nədir? Bəzi bizim Azərbaycan dilində qarşılığı olan sözlərin yeri gəldi, gəlmədi, həmin o ifadələrin işlədilməməsidir. Biz jurnalistlərin ən ümumdə məqsədlərindən, yəni vəzifə borcundan, mənəvi, peşə borcundan biri nədir? Dilimizi qorumaq. Çünki televiziya məkanından səslənən fikirlər, insanlar onu mütləq həqiqət kimi qəbul edir. Əgər bir söz televiziyadan necə səslənirsə, insanlar hesab edir ki, düzgünü odur. Yəni, o cür, əgər televiziyadan deyilirsə, bu cür səslənirsə, demək, bu söz bu cür ifadə olunur. Əgər o yanlışdırsa, onda görün ki, bir nəsil artıq bir yanlış yolla getmiş olur. Dilimizlə bağlı, mən demək istəyirəm. Ona görə də birinci növbədə dilin o saflığı, Azərbaycan dilində qarşılığı olan sözlərin məhz Azərbaycan dilində deyilməsi, bu çox önəmlidir. Bir az bundan yayınma var. Bir balaca da, deyək ki, bir neçə şərtdən sonraki müsbət fikirlər yaxın ətrafdan eşidəndə ki, bir arxayınlıq yaranır. Bax, o qorxulu tendensiyadır. Çünki insan o vaxt inkişaf edir ki, o özündən razı qalmır, narazı qalır. Yəni, inkişaf şərtləndirən odur ki, heç vaxt bu işi mən mükəmməl gördüm dedinsə, deməli, inkişaf bitdi. Bitdi. Rövşəm əm, televiziya sahəsi, idman sahəsi elə bir sahədir ki, yəni daim inkişafda olan bir sahədir, daim hərəkətli, canlı olan bir sahədir. Bir müddət əvvəl pandemiya oldu bütün dünyada və idman sahəsini iflic etdi. Hətta yəni iflic səviyyəsində gətirdi çıxartdı. Çünki insanların birə toplaşması, yarışların keçirilməsi qeyri-mümkün oldu və buradan ən çox əziyyət çəkən də məhz idmançılar, idman sahəsi, eləcə də bu sahə ilə məşğul olan jurnalistika. Eləcə də idman televiziyası da. Və bu çətin bir dönəmdə idman televiziyası fəaliyyəti necə qurdu və bildiyimiz kimi pandemiya ilə bir dövrdə ki, insanları evlərə məcburan salmışlar, insanlar da başlarını qarışdırmaq üçün məcburdur televiziya qarşısına keçsin. İdman belə bir sahədir ki, və dərhal başın qarışdırmaq üçün, maralı bir şey axtarmaq üçün idman proqramını axtarırdı və biz pandemiya dövründə bu çətin prosesi necə keçdik və tamaşaçılarımızı darıxmağa, belə desək, qonu necə qoymadıq? Təşəkkür edirəm bu suala görə. Həqiqətən də bu təkcə bizim üçün yox, elə bütün həmkarlarımız üçün ölkədə, xarici ölkələrdə olsun fərq eləmir. Ən çox, ən böyük çətinliklə üzləşən elə idman sahəsi üzrə fəaliyyət göstərən insanlar oldu. Çünki başqa sahələrdə, deyək ki, bu mədəniyyət sahəsidirsə, bunun filmi var, konserti var, teatrı var, opera, nə bilim, o, bu istənilən bir şeyi bu göstərməklə vəziyyətdən çıxmaq olur. Bir gözəl bir ifaya 10 dəfə də, 100 dəfə də qulaq asa bilərsən. Amma bir idman yarışını 2 dəfə ardıcıl verildisə, bu artıq tamaşaçının heç xoşuna gəlmir. Yəni, idmanda bu prosesi keçmək daha çətinlik yaratdı. Bunu biz birlikdə yaşamışıq. Deməli, təsəvvür edin ki, nəinki Azərbaycanda, bütün dünyada idman yarışları dayandırılıb. Dünyada idman deyilən bir şey yoxdur. Amma biz 24 saatlıq efiri verməliyik. Yəni, 24 saatlıq efir yerində qalır. Neynəmək lazımdır? Yəni, kanalı bağlayıb gedib evdə oturmaq olmaz. Siz dediyiniz kimi, insanlar əgər evdən çölə çıxmaq qadağası ilə üz-üzə qalıbsa, o neynəməlidir? Bu, təbii ki, televiziyaya maraq 1-5 onda daha da artdı. Və həmin anlarda biz, mən, yəni ki, nə fikirləşdik? Biz
Gənclər və İdman Nazirliyi ilə bir layihə üzərində işlədik dərhal. Evdə qal, idmansız qalma. Belə bir layihə ilə tamaşaçıların görüşünə gəldik səhər saatlarında. Tanınmış idmançılar ev şəraitində necə idman eləmək olar ki, formada qalasan, ətalət səni basmasan, Skype bağlantıları. O qədər bizim tanınmış xaricdə tanınmış idmançılarımız var idi ki, məsələn, onların da hətta bu işə cəlb eləməklə bir balaca maraq qatdıq. Sonra düşündük ki, məsələn, bu pandemiya 1 ay, 3 ay, 5 ay, 1 il, 3 il, axır ki, yekunlaşacaq. Yekunlaşandan sonra idman həyatı necə olacaq? Federasiyalar fəaliyyətsiz qalıblar, sonra fəaliyyətlər necə quracaqlar? Bu yüzdən bir geri dönüş verilişi fikirləşdik. Həftədə saat yarımlıq iki proqramla biz görüşə gəldik. Bundan başqa, xatırlayırsınızsa, kiber idman, biz bu məsələyə önəm verdik. Kiber idmanla futbol yarışını biz hətta canlı yayımlamağa başladıq, çox maraqla qarşılandı. Yəni, bu məsələləri deməklə bir qəhrəman obrazı yaratmaq fikrim yoxdur qətiyyən. Amma biz, hətta televiziya işçilərinin özünə də axı müəyyən qadağalar vardı. Onlar da müəyyən sayda ancaq gələ bilərdilər iş yerinə. Çox az sayda biz yaradıcı heyətlə bu işləri görə-görə və bir məsələn də fikirləşdik, bir qızıl arxivdə tamaşaçıların vaxtı ilə yaddaşında silinməz izlər qoyan müəyyən oyunlar var idi, idman yarışları vardı. O yarışları hətta anonsla biz tamaşaçılara çatdırmaqla, yəni o çətin zamanlar bu formada və eyni zamanda xəbərlər. Əgər idman yarışı yoxdursa və heç bir yerdə yarış getmirsə, amma xəbər verməlisən axı. Bəli, biz xəbəri özümüz yaratdıq. Xəbəri həqiqətən də biz, məsəl üçün, həmin dövrləri bir kino lenti kimi belə fikirləşəndə görürsən ki, nə qədər bir çətin bir dövr yaşanmış oldu. Ancaq düzdür, həmin vaxtlarda bizi çox maraqlı fikirlər də söylədilər ki, az qalada futbolçuların toy şənliklərindən görüntülər qalıbdır ki, onu vermək. Təbiidir, bu tamaşaçı istəyidir. O məsələnin bu biri tərəfini fikirləşmir, yaxşı da eləyir, fikirləşmir. O ancaq düşünür ki, mənə yeni nəsə verir. Və biz də o yeni nəsəni verməyə çalışdıq. Biz ümumiyyətlə, həmin dövrdə də sonra bizim 44 günlük o Azərbaycan tarixinin çox şərəfli bir dövrü, o zaman vətən müharibəsi dövründə bizim kanalın fəaliyyəti də biz nə qədər özəl verilişlərlə tamaşaçıların görüşünə gəldik, bizim də xüsusi verilişlərimiz oldu, hər gün o məsələləri efirə çıxartmaqla, sonra müəyyən qısa metrajlı sənədli filmlər çəkməklə və s. Hər gün azad olunan torpaqlarımızın şad xəbərlərini, o canan prezidentin açıladığı tweetləri də məsələ İdman TV vasitəsilə də biz yayımlayırdıq. Ümumiyyətlə, bu işlər İdman TV təkcə 44 günü vətən müharibəsi və digər ölkə əhəmiyyətli yarışlara da, ölkə əhəmiyyətli hadisələrə də önəm verir. Məsələn, biz 20 yanvar hadisələrini götürək ki, siz də bir qədər əvvəl də dediniz, biz onu orada canlı yayımlarla başqa bir verişlər formasında təqdim etdik. Ölkəmə, biz bunlardan danışdıq və idmanın maddi-texnik bazasından soruşmaq istərdim. İdmanın maddi-texnik bazası, çünki idman proqramlarında müasir televiziyada çox önəmlidir. Və belə bir texnologiyanın sürətli dəyişdiyi bir dövrdə İdman televiziyası bu texnologiyalarla necə əyaqlaşır bu, yəni bildiyimiz kimi sürətli inkişaf dövrüdür, texnologiyalar bir-birini sürətlə əvəz edir. Və İdman TV-nin hal-hazırda maddi-texnik bazası necədir? Həqiqətən də bu da çox ən ciddi məsələlərdən biridir. Keyfiyyətli yayımla yanaşı, həqiqətən də keyfiyyətli yayım nə ilə başa gəlir? O gündəlik daim bizim dediyiniz kimi texnoloji yeniliklər. Bunun hər biri anında tətbiq olunmalıdır ki, televiziya o ümumi sürət inkişaf axını ki var, ondan geri qalmamaq üçün yeni nə texnologiya çıxıbsa, o artıq televiziya gəlməlidir. Gəlmirsə, digər kanallarla müqayisədə o irəli gedirsən, yerində sayırsan. Yəni, bu həm də burada məzmunla yanaşı o keyfiyyət məsələsidir. Yəni, görüntü keyfiyyəti. Televiziya ilk növbədə həm də bu görüntüdür. Bir çox məsələlər görüntü, sadəcə görüntü yox. Görüntünün nə qədər keyfiyyətli olması. Bu da texnoloji yeniliklərlə bağlıdır. İndiki vaxtımızda bizim əyləşdiyimiz bu studiyanın özünü götürək. Yəni, bunun yaradılması
müəyyən zaman aparsa da, amma bugün bizim qonaqlarımız da hər dəfə bizim studiyamıza gələndə burada gördüyü şəraitdən, ümumi ab-havadan nə qədər razı qaldıqlarını ifadə edirlər. Bu bizim üçün çox xoşdur. Ancaq bu elə bir prosesdir ki, bugün gördün, müəyyən bir müddətə ki, hə, iş görmüşəm, belə deyil. Hər gün sabah yeni bir texnoloji yenilik var. O birisi gün daha bir mütərəqqi bir texnoloji vasitə ortaya çıxmış olur. Yəni, bu dayanmayan, daim hərəkətdə olan və daim irəli gedən bir prosesdir. Biz də idman kanalı olaraq çox yaxşıdır ki, biz bu prosesdən geri qalmırıq. Yəni, onunla, necə deyirlər, paralel addımlamağa çalışırıq və müəyyən mənada da buna nail oluruq və düşünürəm ki, nə qədər bu texnologiya inkişaf eləyəcəksə, bu ümumi televiziyaların hamısı üçün müsbət bir cəhətdir ki, biz də o müsbət axardan geri qalmamağa çalışırıq və düşünürəm ki, bu istəklərimiz də bir arzu istək olaraq qalmayacaq. Necə ki, bugün reallaşıb bu şeylər, gələcəkdə də o dövrün, hər dövrün özünün tələbinə nə uyğundursa, onlar da bizim üçün də olacaq. Rövşəmə, bir maraqlı bir cəhətə toxunmaq istəyirdim. İdman TV bildiyimiz kimi azad olmuş ərazilərdən ilk idman yarışının canlı verən, reportajını verən bir kanal kimi də tarixə düşdü. Mən xatırlamıram, bəlkə də 30 il əvvəl işğaldan qabaq belə bir hadisə baş veribsə, oradan da bir canlı yayım olub idman yarışları. Amma mənim xatirmə görə bunu ilk kimi qəbul etmək olar. Ümumiyyətlə, İdman TV-nin ötənki layihələri barədə, canlı yayımları barədə. Məsələn, bir qədər vəl, mən dedim, su qovşandan bir yarış biz canlıları verdik. İdman TV ötən il hansı yarışlarda, əsas olaraq tamaşaçıların daha çox rəqbətini qazandı? Bizim, yəni biz ötən il, söhbət 2022-ci ildən gedirsə, biz yenə də formula yarışları bizim daimi efirimizdə olan 20 miqyaslı yarışlardan biridir. Çox yüksək səviyyədə biz yenə də o yarışları təqdim elədik. Su qovuşanı, Mingəçevir regatasını misal çəkdik. Yəni, Avar Çəkmə Federasiyası ilə İdman kanalının çox gözəl əməkdaşlığı var və bu proses davam edir. Bundan başqa, bilirsiniz, bədii gimnastika olsun, idman gimnastikası olsun, ümumiyyətlə, gimnastika ilə bağlı yarışlar, Dünya Kubokunu, mərhələ yarışları, Dünya Çempiyonatı və s. Bu yarışlar da İdman kanalının efrində. Bu proses bu ildə davam edir. Mini futbol Avropa çempionatı. Bəli, daha bir az irəli gedək. Mini futbol üzrə Avropa çempionatı final mərhələsi bütünlüklə bizim efirimizdə oldu və çox bizim üçün, necə deyirlər, həqiqətən də olduqca xoş bir hadisə idi ki, o gözlənilməyən qalibiyyət İdman kanalının efirindən bütün Azərbaycana yaşadıldı. Komandamız Avropa çempionu kimi qayıtdı. Və dünya çempionatına da yollanmağa onlar hazırlaşdılar. Böyük ehtimalla yenə də mini futbol üzrə dünya çempionatı da bizim efirimizdə olacaq. Başqa bir sıra planlar da var. Yəni, onun ictimailəşməli olanlarını biz daim ictimaiyyətlə bölüşürük. Bəzi məqamlar var ki, bir qədər tezdir, amma yaxın günlərdə İdman kanalının efirində daha yeni belə məsələlər olacaq. Cüdo Federasiyasından bizim bağlandığı o müqavilənin özü, mən sizə deyim ki, Azərbaycan teleməkanında bu da bir özəlliklə seçilən məqam idi ki, bir federasiya ilə bir televiziya kanalı 2 illik əməkdaşlıq barədə bir sənəd imzaladı, müqavilə razılaşma imzaladı və onun da əsasən biz artıq Portuqaliya Qran Prisini təqdim eləmişik bu həftə. Parisdə keçirilən yarışlar təqdim olunacaq. Eyni zamanda, bəli, cüdo üzrə beynəlxalq yarışlarla yanaşı, ölkə daxili yarışlar da İdman kanalının efirində olacaq. Güləşlə bağlı bizim Güləş Federasiyasında da çox gözəl, işgüzar münasibətlər var. Ölkə çempionatının yayımı və ümumiyyətlə biz İdman Azərbaycan olaraq bizim üçün həmişə Azərbaycan idmanı prioritet olub. Biz bu məsələni həmişə öndə saxlamışıq. Bundan sonraki fəaliyyətimizdə də bu daim öndə olacaq. Yəni, ölkə idmanının təbliği birinci növbədə. Ondan sonra isə onun dünya idmanına inteqrasiyası və bütövlükdə dünyada baş verən idman hadisələri ölkə idmanında necə əksini tapır, bizdə olan proseslər orada necə əksini tapır. Yəni, bax, belə bir qarşılıqlı əməkdaşlıq şəklində həm yaradıcılıq baxımından, həm yayın məsələləri ilə bağlı. Yəni, planlar həddindən artıq çoxdur. Onları həyata keçirmək üçün
o əziyyət bir yana qalsın, müəyyən zamana ehtiyac var. Amma mən bugün yaradıcı heyətimizə, bizim daxil olduğumuz QSC rəhbərliyinə necə deyərlər, sığınaraq, mən gələcək çox nikbin baxıram və düşünürəm ki, Azərbaycan televiziyasının nəzdində fəaliyyət göstərən İdman kanalı bundan sonraki fəaliyyətində də həmişə tamaşaçıların zövqünü oxşayan, onun tələbinə uyğun şəkildə fəaliyyəti ilə diqqət mərkəzində olacaq. Təşəkkür edirəm Rövşən müəllim. Çox sağ olun. Deyilən arzulara biz də qoşuluruq və kanalımıza, həmkarlarımıza uğurlar arzu edirik və inanırıq ki, kanalımız bundan sonra da Azərbaycan idmanının inkişafında, təbliğində öz səyini daim əsirgəməyəcək və öz səyini göstərəcək. Minnətdaram studiyamıza gəldiyinizə görə. Mən də sizə təşəkkür edirəm. Hər birimizə uğurlar arzulayıram. Çox sağ olun Rövşən. Hörmətli tamaşaçılar, İdman Aktualı ayrılan efir vaxtı başa çatdı. Sağ olun, salamat qalın.